Hürmet tamaşaçılar, bugün biz Mingəçevir şəhərindəyik. Məhz ŞOTV komandası olaraq hər zaman şəhidlərimizə böyük diqqət ayırırıq. Kanalımızda şəhidlərimiz haqqında sesli reportajlar gedir. Ən son 16 noyabr hadisəsində Elmin Əlzadənin şəhid olması xəbərini vermişdik və bu şəhidlər xiyabanında Elmin Əlzadənin dəfn mərasimini çəkib bütün ölkəyə təqdim etmişdik. Bugün məhz 4 dekabr tarixini yaşayırıq, yenidən biz Mingəçevir şəhərindəyik. Hər zaman diqqətimizdədir. Bütün Azərbaycan gənclərinin diqqətində olmalıdır. Şəhidlərimiz hər zaman yad olunmalıdır. Heç zaman xatirələrimizdən silinməməlidir. Çünki buna əsas var. Onlar igidlik nümayiş etdirmişlər. İstər 1-ci Qarabağ müharibəsində, istər 2-ci Qarabağ müharibəsində, aprel döyüşləri zamanı bizim igid qəhrəman övladlarımız Azərbaycan torpaqlarının azadlığı uğrunda əllərindən gələnin artığını belə etdilər. Onlar öz ailələrini düşünmədən, öz canlarını düşünmədən Azərbaycan torpaqlarının azadlığı uğrunda Ermənistanın təxribatlarına qarşı çox güclü addımlar atdılar, öz canlarını sipər etdilər. Mingəçevir şəhidləri də Azərbaycanın qəhrəmanlıq salnaməsində öz adlarını qızıl hərflərlə yazırlar. Məhz bu şəhidlər xiyabanında yüzlərlə igidlərimiz uyuyur. Allah hər birisinə rəhmət eləsin. Amin. Şahmar kimi igidlər, Əli kimi igidlərimiz sayəsində biz bugün çox rahat bu şəhərdə gəzə bilirik. Nəinki bu şəhərdə, ölkəmizdə çox rahat gəzə bilirik. Artıq Ermənistan təxribatları son bulur. Artıq bizim Qarabağımız işğaldan azad olur. Məhz bu igidlərimiz sayəsində, hansı ki onlar böyük bir cəsarət nümayiş etdirdilər. Onlar Azərbaycan torpaqlarını qorudular. Bizim işğalda olan torpaqlarımızı azad etdilər. Artıq Qarabağ adlı bir namus ləkəsi bizim alnımızda yoxdur. Artıq o təmizlənib şəhidlərimiz sayəsində. Deməyə söz çoxdur. Saatlarla vaxt aparar. Amma igidlərimiz haqqında nə qədər danışsaq yenə də azdır. Allah bütün şəhidlərimizin ailələrinə səbir versin. Atasına, anasına, bacısına, qardaşına səbir versin. Sizin dərdiniz bizim hamımızın dərdidir və sizin dərdinizlə yaşayırıq. Və bilin ki, heç zaman unutmayacaq şəhidlərimizi, unutdurmayacaq, qoymayacaq. Mən ŞOTV və ŞOTV xəbər kanalının rəhbəri olaraq deyirəm ki, hər zaman şəhidlərimizi yad edəcəm. Hər zaman onlar haqqında reportajlar hazırlayacağım, onların döyüş yolundan, həyat fəlsəfəsindən danışacağım. Çünki, yenə deyirəm, onlar haqqında nə qədər danışsaq azdır. Onlar tarix qoydular, dastan yazdılar. Gördün ki, vətən dardadır, getdin ora qardaş. Gördün ki, vətən dardadır, getdin ora qardaş. Mən çün əzizdir, doğma dedim Azərbaycan. Mən çün əzizdir, doğma dedim Azərbaycan. Mən hara gitsəm, nə ilə sənim sayın yandayım? Ağarıb qara saçları axı gündər xanımın, ağarıb qara
saçları ahı Gündar hanımın. Ne olar ses de onu ses veresen Can İkbal. Ne olar ses de onu ses veresen Can İkbal. Yusuf tek oğul tekçe senin yadigarındı. Yusuf tek oğul tekçe senin yadigarındı. Fehrindi senin Yusuf balan iftiharındı. Fehrindi senin Yusuf balan iftiharındı. Bir kahramanın fehreli yer her zaman oğlu. Bir kahramanın fehreli yer her zaman oğlu. Yusuf de hele kahramanın pehlavan oğlu.